Çəki. Cismin dayağa və ya askıya göstərdiyi təsir qüvvəsi, ədədi qiymətcə cismin ağırlıq qüvvəsinə bərabərdir. P bərabər də MJ düsturu ilə hesablanır. Bildiyimiz kimi M cismin kütləsi, G sərbəst düşmə təcilidir. Cismin çəkisi qütblərdə ən böyük, ekvatorda isə ən kiçikdir. Qütblərdən ekvatora getdikcə və yer səthində uzaqlaşdıqca cismin çəkisi azalır. Kütlə. Fiziki kəmiyyət olub cismin ağırlıq qüvvəsinə və onun ətalətliyini pozmağa çalışan qüvvəyə qarşı göstərdiyi müqavimət üçün ölçü kəmiyyətdir. Fizikaya Newton tərəfindən daxil edilmişdir. Etalon Fransanın Sevr şəhərində saxlanılır. Çəki və kütlənin fərqini isə belə müəyyənləşdiririk. Nəticədə anlayırıq ki, çəki cismin dayağa və ya askıya göstərdiyi təsir qüvvəsidir. Kütlə isə fiziki kəmiyyət olub cismin ağırlıq qüvvəsinə və onun ətalətliyini pozmağa çalışan qüvvəyə qarşı göstərdiyi müqavimət üçün ölçü kəmiyyətdir.